Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin İctimai Əlaqələr və Kommunikasiya Şöbəsindən Oxu24.com-a verilən məlumata görə yaşa görə pensiyalarla bağlı qanuna aşağıdakı dəyişikliklər edilib. Bu qanunlarla yaşa görə əmək pensiyası və yaşa görə müavinət hüququ verən yaşlar arasında uyğunsuzluq aradan qaldırılıb. Hər iki sosial təminat növü üzrə hüquq yaranan yaş hədləri eyniləşdirilib. Əgər bu ilin əvvəlinə dək qadınlar yaşa görə pensiya hüququ olmadıqda yaşa görə müavinət hüququnu 62 yaşda, kişilər yaşa görə pensiya hüququ olmadıqda isə 67 yaşda qazanırdısa, bu ilin əvvəlindən bu yaş həddi pensiya hüququ yaranan yaş həddi ilə eyniləşdirilir. Yaşa görə müavinətin təyinatı ötən il elektronlaşdırılıb və həmin şəxslərə bu müavinət elektron qaydada təyin olunur. Onlara yaşa görə müavinət təyin edilməsi üçün hər hansı quruma müraciət etmələrinə və sənəd təqdim olunmasına ehtiyac yoxdur. Vətəndaşa elektron təyinat və müavinətin hansı bankdan alınması barədə bildiriş SMS vasitəsilə göndəriləcək. SMS göndərilməsi üçün adına nömrə yoxdursa, Vətəndaş Məlumatı Nazirliyin 142 çağrı mərkəzindən və ya Nazirlik yanında Dövlət Sosial Müdafiə Fondunun yerli şöbəsindən əldə edir. Bundan sonra yalnız şəxsiyyət vəsiqəsini təqdim etməklə müvafiq bankdan kartı alır. Bununla yanaşı, yeni qanunvericiliyə görə 5 və daha çox uşaq doğub onları 8 yaşına dək tərbiyə etmiş qadınların yaşa görə müavinət hüququ qazanmaq üçün yaş həddi hər uşağa görə 1 il azaldılır. Misal üçün, 5 uşaq doğub onları 8 yaşına dək tərbiyə etmiş qadının yaşı hazırda 56 yaş yarımdırsa və pensiya hüququ yoxdursa, o zaman ona yaşa görə müavinət təyin edilir. Uşaqların sayı 6 olduqda bu yaş göstəricisi 55 yaş yarım, 7 olduqda 54 yaş yarım və s. həddinə enir. Sağlamlıq imkanları məhdud uşağını 8 yaşına dək tərbiyə etmiş anaların da yaşa görə müavinət hüququ qazanmaq üçün yaş həddi 5 il azaldılır. Eləcə də ana vəfat etdiyinə və ya ana ilə nikaha xitam verildiyinə, yaxud ana valideynlik hüququndan məhrum edildiyinə görə 5 və daha çox uşağı növbəti nikah bağlamadan tək başına 8 yaşına dək böyüdən ataların. Ha belə 5 və daha çox uşağı övladlığa götürüb tək başına 8 yaşına dək böyüdən ataların, həmçinin 5 və daha çox uşağı 8 yaşına dək böyüdən qəyyum kişilərin yaş həddi 5 il azaldılmaqla yaşa görə müavinət hüququ yaranıb.